Bugün 1994-cü ilin fevralında Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olan Azad Zeynalovun 50 yaşı tamam olur. Bu münasibətlə Neftçalanın Aslanlı kənd tam orta məktəbində şəhidin doğmaları və məktəb kollektivi anım mərasimi təşkil ediblər. Xatirə gecəsində Azad Ağaverdi oğlu Zeynalovun şanlı həyat yolundan və qəhrəmanlığından danışılıb. Bildirilib ki, Azad Zeynalov Neftçala rayonunun Dördlər kəndində doğulub boya başa çatıb. Vətənimiz erməni işğalçılarının təcavüzünə məruz qalanda Ulu Öndər Heydər Əliyevin çağırışı ilə o da 1993-cü ilin noyabrında ön cəhfəyə yola düşüb. Azad Zeynalov bir sıra yaşayış məntəqələrinin azad edilməsində əsil qəhrəmanlıq göstərib. 1994-cü il fevralın 13-dən 14-dünə keçən gecə Ağdərənin Şəhriyar yüksəliyi uğrunda gedən döyüşlərdə azad mühasirədə qalan yaralı yoldaşlarının həyatını xilas etsə də, özü də yaralanıb. Daha sonra onunla bağlı heç bir xəbər almaq mümkün olmadığı üçün itkin düşdüyü məlum olub. 1996-cı ildə Azad Zeynalov şəhidlik statusu alıb. Oxuduğu Aslanlı kənd tam orta məktəbinin kollektivi şəhidi heç vaxt unutmur. Hər il onun doğum günündə məktəbdə anım mərasimi təşkil edilir.